Belqradda yaşayan 2700 məktəbli isə təxliyə edilib. Bu barədə şəhər meri Valentin Demidov məlumat verib. Onun sözlərinə görə məktəblilər Rusiyanın digər regionlarına göndərilib. Qeyd edək ki, 2022-ci il fevralın 24-də başlayan Rusiya-Ukrayna müharibəsi son dönəmlər daha da intensivləşib. Tərəflər qarşılıqlı olaraq müxtəlif çaplı silahlardan və pilotsuz uçuş aparatlarından şəhərlərə hücumlar edirlər.